Sevgisiz yaranmış mahnı kolsuz budaksız ağaç. Yani cansız bədən kimidir. O adi notdan başqa bir şey deyil. Bizsə şərqlər verilişində adi not yığınından yox, məhz sevgi ilə yaranmış nəğmələri sizə təqdim edəcəyik. Xoş gəldiniz. İlk olaraq Dağlar mahnısını sizə təqdim edəcəyik. Musiqisi Emin Sabitoğlu'ya, sözləri isə Səməd Vurğuna aid olan bir mahnıdan söhbət gedir. Ümumiyyətlə, dağlar mövzusu istər poeziyamızda, istər aşıq sənətində yer almış bir mövzudur. Səməd Vurğunun isə Dağlar adlı iki fərqli şeirinə fərqli mahnılar yazılıb. Misal üçün, biri aşıq mövzusunun aşıq havası üzərində, digər isə məhz Emin Sabitoğlu'nun bəstələdiyi bir mahnıdır. Bu mahnının, ümumiyyətlə, Səməd Vurğun haqqında danışarkən onun təbiətə vurğunluğunu xüsusi qeyd etməliyik. Təbiət ilhama çağırır məni şeiri. Yəqin ki, xatırlayırsınız. O ki, qaldı Emin Sabitoğlu ya, o da təbiətə çox bağlı idi. Misal üçün, onun Dərələr mahnısını misal göstərə bilərik, dağlarla yanaşı. Və onun bir çox mahnılarının ilk ifaçısı Şövkət Ələkbərov olub. Şövkət xanım onun Ağ Çiçəyim, Dərələr, Dağlar, Azərbaycan mahnılarını ifa edib. Bax elə, haqqında bəhs etdiyimiz Dağlar mahnısına da məhz Şövkət xanımın ifasında qulaq asırıq. Mm-hmm.
məni bu yerə qonaq göndərdi. İndi isə sizə təqdim edəcəyimiz şərqi rus dilindədir. Azərbaycan dilində gözlərinə söylə, rus dilində isə skajı qlazam tvayim adlanır. Yəqin ki, artıq bildiniz, söhbət Polad Bülbüloğlunun yazdığı və ifa etdiyi gözəl mahnıdan gedir. Musiqisi ilə Polad Bülbüloğlunun özünə aiddir, sözləri isə Rəsul Rızanın da, amma rus dilinə bu sözləri tərcümə edən Yakub Kazlovski olub. Mahnının müəllifinin öz ifası ayrıca, amma bu mahnını həm də Müslüm Maqamayev də gözəli ifa edib. Ümumiyyətlə, Polad Bülbüloğlu demək olar ki, özünün yazdığı, bəstələdiyi mahnıları daha çox özü ifa edərdi, digər Müslüm Maqamayev, Şövkət Ələkbər və digər müğənnilərimiz də ifa edib. Amma özünün ifa etdiyi mahnılar arasında ya xalq mahnılarıdır, ya da müəllifi olduğu nəğmələrdir. Bax elə sözü gedən nəğmədə də mən xüsusi olaraq Moskva orkestrinin müşayiətini qeyd etmək istərdim. Çox gözəl müşayiət və bəstəkar müğənni Polad Bülbüloğlunun bənzərsiz ifası. Ah!
Sevilən bir xalq mahnımızı xatırlayaq. Qaraqaşın vəsməsi. Ümumiyyətlə, xalq mahnılarımız arasında gözəl nümunələr səslənəndə həmişə düşünürsən ki, görəsən bu mahnını kim yazıb və onu ilk dəfə kim oxuyub. Əlbəttə ki, xalq mahnısı deyərkən xalq yığışıb bir mahnı yazmır. Onun mütləq bir bəstəkarı olub, müəllifi olub. Sadəcə Sovet dövründə belə idi ki, bəstəkarlıq təhsili olan şəxslər və ya bəstəkarlıq ittifaqının üzvü olan şəxslər, bəstəkarlar məhz müəllif olaraq qeyd oluna bilərdi. Yoxsa bəzən də bir çox tanınmış istedadlı şəxslərin yazdığı nəğmələr elə xalq mahnısı kimi təqdim olunardı. Qaraqaşın vəsməsi mahnısının ilk lent yazısı bizə gəlib çatan ilk lent yazısı Xan Şunskiyə aiddir. Bizim görkəmli xanəndəmizə. Və daha sonra ötən əsrin 70-ci illərin ikinci yarısında Vaqif Mustafazadənin rəhbərlik etdiyi Muğam ansamblı və Sevil kvarteti bu mahnını tam fərqli bir estrada caz, funk elementləri ilə və Muğam əlbəttə ki yanaşması ilə hazırlayıb tamaşaçılara təqdim etmişlər. Həm Sevil qrupunun ifasında, həm də Vaqif Mustafazadə daha sonra iki fərqli instrumental versiyada da bu məşhur xalq mahnımızı işləmişdi. Onu qeyd edeyim ki, ondan əvvəl 1972-ci ildə Rafiq Babayev sözü gedən xalq mahnımızı o da özünə məxsus fərqli estrada caz üslubunda hazırlamışdı və onu Akif İslamzadə ifa etmişdi. Daha sonra Akif İslamzadə xatırlayır ki, məclislərin birində həm özü qonağı idi, həm Vaqif Mustafazadə. Qonaqlar xahiş edirlər ki, bir nəsə ifa edin. O zaman Vaqif Mustafazadə müşahidəti ilə Akif İslamzadə Qaraqaşın vəsməsini oxuyur. Əziz dostlar, hal-hazırda bu gözəl nəğməyə, bu gözəl ifaya biz məhz elə Vaqif Mustafazadənin rəhbərlik etdiyi Sevil vokal kvartetinin ifasında qulaq asacağıq. Aman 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 a
Səninle olsam. İndi dinləyəcəyimiz şərqi məhz belə adlanır. Musiqisi Oktay Kazımiyə, sözləri isə Firuz Məmmədova aid olan bir mahnıdan söhbət gedir. Oktay Kazımiyə elə sənətkarlarımızdan idi ki, onun mahnılarında 500-dən çox mahnı yazıb. Həmin mahnılarda insan həyatı prioritet təşkil edirdi. Misal üçün elə yadıma düşür, tələsin insanlar mahnısı. Ey həyat sən nə qəribəsən, çox da həmin mahnılarda insan həyatından bəhs olunur. Və eləcə də səninlə olsam mahnısını biz misal göstərə bilərik. Biz də onun yazdığı mahnıları görün kimlər ifa edib. Zeynəb Xanlarova, Rəşid Beyqudov, Şövkət Ələkbərova, Flora Kərimova, İlham Əquliyev çoxdur. Həmin siyahını uzada bilərik. Demək olar ki, bizim retro istiradamızın əksər tanınmış ifaçıları Oktay Kazımiyənin mahnılarının nəğmələrini ifa ediblər. O ki qaldı səninlə olsam mahnısının ifaçısına bu mahnını Danunuzu ansamblinin müşahidəti ilə Süleyman Zeynalov ifa edib. Süleyman Zeynalov isə öz sənət yoluna Əfsər Cavanşirovun rəhbərliyi etdiyi Bənövşə Uşaq Xorundan başlayıb və daha sonra da Danunuzu ansamblinin solisti kimi də öz ifaları ilə seçilib. Gəlin, məhz onun ifasında bu gözəl nəğməyə birlikdə qulasaq. Yaşadaram daim ürəkdə sədaqətimlə, sədaqətimlə Tökülsə üstümə dünyanın qəmi Demə bezərəm, demə bezərəm Mən səninlə olsam çətində darda Yenə dözərəm, yenə dözərəm Səninlə olsam, səninlə olsam Səninlə olsam, yar səninlə mən Səninlə olsam, səninlə olsam, yar səninlə mən Bir qəmi, bölərəm yarı, bölərəm yarı Sənin üçün bəslərəm bu dünyada mən Boş arzuları, boş arzuları Tökülsə üstümə dünyanın qəmi Demə bezərəm, demə bezərəm Mən səninlə olsam çətində darda Yenə dözərəm, yenə dözərəm Səninlə olsam, səninlə olsam Səninlə olsam, yar səninlə mən Səninlə olsam, səninlə olsam Səninlə olsam, yar səninlə mən Məşələ dönəm, görüşlərindir, görüşlərindir Ömrümün yoluna gül çiçək səpər Gülüşlərindir, gülüşlərindir Tökülsə üstümə dünyanın qəmi Demə bezərəm, demə bezərəm Mən səninlə olsam çətində darda Yenə dözərəm, yenə dözərəm Səninlə olsam, səninlə olsam Səninlə olsam, yar səninlə mən Səninlə olsam, səninlə olsam Səninlə olsam, yar səninlə mən Səninlə olsam, səninlə olsam Səninlə olsam, yar səninlə mən Səninlə olsam, səninlə olsam Səninlə olsam, yar səninlə mən Sıra
sırada dinləyəcəyimiz Şərqi Bahar Çiçəyi adlanır. Musiqisi Ramiz Münişlə, sözləri isə Fikrət Qocaya aid olan bu nəğmə çox gözəl mahnılardan biridir. Ümumiyyətlə, Ramiz Münişli və Fikrət Qoca tandemindən danışarkən musiqi tariximizdə, sırada musiqisi tariximizdə ən yadda qalan tandemlərdən biri kimi qeyd edə bilərik. Fikir verin, Ramiz Münişli Fikrət Qocanın Amerikalı Kürəkən piyesinə və 64 şeirinə mahnı bəstələyib. Hansı mahnılardır? Səndən danışdı, bayram axşamlarında küsüb məndən, ay qəlbi kövrək, çox da həmin mahnıların siyasına baxanda görürük ki, hər birisi bir-birindən gözəl, könül oxşayan, zövq oxşayan nəğmələrdir. O ki, qaldı Bahar Çiçəyi mahnısına. Bu mahnını ilk dəfə 1972-ci ildə Nəzakət Məmmədova ifa edib. Isə sizə bir instrumental əsər təqdim edəcəyik. Əsər daimi hərəkət adlanır. Onun müəllifi isə bəstəkar Süleyman Ələsgərovdur. Geri gəlmişkən 2024-cü ildə Süleyman Ələsgərovun 100 illik yubileyi qeyd olunur və demək olar ki, bir çox məkanlarda bəstəkarımızın əsərləri səslənir, onun həyat və yaradıcılığına nəzər salınır. Qeyd etmək istəyərdim ki, o Şuşada doğulmuşdu və
doğulub başa çatdığı Şuşanı çox sevirdi və onun həsrətində idi. Hətta 70 və 75 illik yubiley tədbirləri Şuşanın işğal olunduğu vaxta düşdüyü üçün o bu yubileylərin qeyd olunmasını istəmirdi. Amma bugün azad Şuşamızda, azad Azərbaycanımızda 100 illik yubileyi bəstəkarımızın təmtəraqla qeyd olunur. Onun mahnıları, musiqili komediyaları, əsərləri öz yerində iki instrumental əsərini qeyd etmək istərdim. Onlardan biri Tarantella adlanır, digəri isə Daimi Hərəkət. Tarantella daha çox kamança və orkestr üçün nəzərdə tutulur və kaman ifaçıları onu ifa edir. Daimi Hərəkət isə tarzənlərin ifasında geniş yayılıb. Hal-hazırda sözü gedən ifaya xalq artisti tarzən Ramiz Quliyevin ifasında qulaq asırıq. Və bugün olan sonuncu şərqimizi sizə təqdim edirik. Mahnı Yağma Yağış adlanır. Musiqisi Hacı Baba Həsənova, sözləri isə Bəxtiyar Vahabzadəyə aid olan gözəl nəğmədən söhbət gedir. Bəxtiyar Vahabzadənin bu şeirinə iki fərqli bəstəkarımızın özünəməxsus formada yazdıqları mahnılar var. Misal üçün, Xəyyam Mirzəzadənin yazdığı, bu sözlərə yazdığı mahnı daha çox estrada üslubuna yaxındır və biz onu Flora Kərimovanın ifasında sevərək dinləmişik. O ki, qaldı Hacı Baba Həsənovun yazdığı versiyası. Bu, xalq çalğı alətləri ansambli üçün nəzərdə tutulub və bir çox xalq musiqisi ifaçıları onu ifa edib. Eləcə də bizim görkəmli vokal və estrada müğənnimiz Rəşid Behbudov da rayalın müşayiəti ilə Hacı Baba Həsənovun Bəxtiyar Vahabzadənin sözlərinin yazdığı Yağma Yağış mahnısını ifa edib. Biz isə verilişimizin sonunda görkəmli xanəndəmiz Əbülfət Əliyevin ifasında bu nəğməni sizə təqdim edərək hələlik deyirik. Gələn görüşlərə qədər.
göylər çənə büründü şəhər, ürəyimi bürüyür qəm. Göylər çənə büründü şəhər, ürəyimi bürüyür qəm. Pəncərəmə dayamcıların hicran yazır naxış naxış. Yağma yağış, yağma yağış, mən görüşə tələsirəm. Yağma yağış, yağma yağış, mən görüşə tələsirəm. Acı zəhər sən qatma gəl, mənim şirin sevincimə. Acı zəhər sən qatma gəl, gölkəməndə yar gözləyə, sevgilimi ıslatma gəl. Yağma yağış, yağma yağış, mən görüşəm tələsirəm. Yağma yağış, yağma yağış, mən görüşəm tələsirəm. Yağma yağış, yağma yağış, mən görüşəm tələsirəm. Yağma yağış, yağma yağış, mən görüşə tələsirəm, ağalım, ağalım, ağalım.